Bizim bir məqsədimiz var idi. Düşmanlarımızı torpaqlarımızdan, işğaldan aldıq. Kanalımıza müraciət edən Hacıqabıl rayon Rəncbər kənd sakini 2-ci Qarabağ veteranı Ümidov Səfər bildirir ki, o 44 günlük vətən müharibəsinə könüllü şəkildə qatılaraq döyüşlərdə iştirak etdiyini bildirir. Döyüşçümüz dövlət başçısı İlham Əliyevdən ona iş verilməsinə köməklik göstərilməsini xahiş edir. Daha ətraflı döyüşçümüzün öz dilindən eşidək. Salam əleyküm, hörmətli cənab prezident. Sizdən xahiş edirəm. Vətən döyüşlərində iştirak etmişəm. Hal-hazırda könüllü döyüşlərdə olmuşam. 14 nəfər Acqabur rayonundan özüm rəzbərli balasıyam. Döyüşə gedmişik. Hal-hazırda Acqabur rayonundan 14 nəfər könüllü, yəni döyüşlərdə olmuşuq. Artıq dərəcədə sizdən xahiş edirəm. Sizin əmrləriniz olunub bəzi orqanlara, bəzi zeylərə. Sizdən artıq dərəcədə xahiş edirəm. Köməklik etəsiniz. Mən iş istəyirəm, işsizəm. Özüm ailəliyəm, ailə başçısıyam. Hal-hazırda sizdən artıq dərəcədə bir iş istəyirəm. Özüm Şirvan şəhərində yaşayıram. Yəni, mən sizdən onu xahiş edirəm, yenə də deyirəm, mənə başqa bir heç nə lazım deyil. Vətən döyüşlərində yenə də müharibə olarsa, mən yenə də sizin komandarınızla əmrünüzdə hazıram. Bir vətən oğlu kimi könüllü getməyə hazıram yenə də. Mən bizim qardaşlar könül döyüşlərdə olduğu gündən 44 gün döyüşdə olduğu 44 gündə müharibə başlayandan mən evdə dicdana bilmirdim. Oktyabrın ayın 8-də mən döyüşlərə qatıldım. Özüm könüllü vətən sevgisi də var. Bu günləri yenə də müharibə başlayarsa da hal-hazırda sizin əmrünüzdə bir el oğlu kimi, bir Azərbaycan əskəri kimi, bir Azərbaycan igid əskəri kimi sizin əmrünüzdə hazıram. Sizdən artıq dərəcədə xahiş edirəm. Mənə köməklik edəsiniz. Mən sizdən artıq bir heç bir şey istəmirəm. Yəni biz burada gedirik, bəzi orqanlarımıza yaxınlaşırıq, iş yoxdur. Bəzi maniyyələrə yaxınlaşırıq, iş yoxdur. Yəni mən sizdən artıq dərəcədə xahiş edirəm, mənə köməklik edəsiniz. Yəni özüm işsizəm hal-hazırda. Yəni o maddədən də, yəni mən sizdən artıq dərəcədə bir iş istəyirəm. Başqa bir mənim niyyətim odur ki, vətən üçün bizim üçün lazımdır. Bizim bir məqsədimiz var idi. Düşmanlarımızı torpaqlarımızdan, işğaldan qoruduq, aldıq. Yəni qovladıq. Yəni yenə də mən hazıram. Yenə də sizin əmrinizdəyəm. Bir el oğlu kimi evin bir tək oğluyam. Bir oğul kimi sən həmişə cənab prezident, sizin qulluğunuzdayam. Bir vətən oğlu kimi sizdən xahiş edirəm. Artıq dərəcədə mənə köməklik edəsiniz. Yəni mən sizdən artıq dərəcədə bir heç bir şey istəmirəm. Bir işim olsun. Halal çörəyimi qazanan insanam mən. İşim olsun. Artıq dərəcədə sizdən bir özüm o altı təsiri də olmasam, yəni bir normal işim olsun, çörəyimi qazanım, ailəmə çörək yaparım. Halal çörəyimin dalıcan qasan oğlan olmuşam. Həməşə də mən ailəmi də qoydum, üzr istəyirəm evdə, yəni getdim döyüşlərdə, iştirak etdim. Evdə atam bilmədən mən könüllü gedən bir insanam. Valide biletim mənim sonra gəldi, mənim valide biletimi evdə demədim. Mən hazır könüllü döyüşlərə qatılan oğlanam, bir vətən əsgəri kimi. Xahiş edirəm, köməklik edəsiniz mənə. Çox sağ olun, cənab prezident.